Bugün Azərbaycan Cənubi Qafqazdan dünyaya bərq vurur və bu azad, firavan ölkənin müstəqilliyini əbədi edən ümummilli lider Heydər Əliyev. Ulu öndər milli dirçəlişin əsasını Naxçıvan Muxtar Respublikasından qoydu və bu oyanış məhz buradan bütün Azərbaycana yayıldı. Mənim həyatımın məqsədi Azərbaycandır, Azərbaycan xalqıdır, Azərbaycan Respublikasıdır, Azərbaycan vətəndaşıdır. Əgər mən buna nail ola bilsəm, ən xoşbəxt adam kimi həyatımı başa çatdıracam. Buna da nail olmağa çalışıram və çalışacağam. Heydər Əliyev, Azərbaycan xalqının ümummilli lideri. Ulu öndərimiz Azərbaycanda ilk dəfə hakimiyyətə gəldiyi 1969-cu ildən sonrakı dövrdə ölkəmizin, o cümlədən Naxçıvanın inkişafı, gələcəyi ilə bağlı çox mühüm qərarlar qəbul edildi. 1970-ci illərə qədər Naxçıvan Azərbaycanın digər bölgələrinə, xüsusən də keçmiş Dağlı Qarabağ Muxtar vilayətinə nisbətən xeyli geridə idi və sənaye məhsulunun artım sürətinə görə SSR-nin muxtar respublikalar arasında axırıncı yerlərdə qərar tuturdu. Ona görə də 70-ci ildə yadımdadır, iki böyük qərar qəbul olundu Azərbaycan haqqında. Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsinin SSR Nazirlər Sovetinin. Biri Azərbaycanda kənd təsərrüfatı istehsalının inkişafı üçün, ikincisi Azərbaycanda sənaye potensialının inkişafı üçün. O vaxtlarda bu belə ağla gəlməz bir hadisə idi. Görülmüş işlərin nəticəsi idi ki, 1970-1982-ci illərdə Muxtar Respublikanın sənaye potensialı 3 dəfə yüksəldi. Dahi şəxsiyyət Muxtar Respublikada aparılan quruculuq-abadlıq işlərinin vəziyyəti ilə tanış olmaq üçün 1970-1982-ci illərdə 4 dəfə qədim diyarda səfərdə oldu. Reallaşan səfərlərin hər birində Naxçıvanın gələcəyi üçün mühüm qərarlar qəbul edildi. 70-ci ildən sonra Azərbaycanda Azərbaycanın torpaqlarının kənd təsərrüfatı istehsalı üçün su ilə təhsiz olunması üçün nə qədər çox işlər görülmüşdür. Azərbaycan həmişə kənd təsərrüfat sahəsində su qıtlığından əziyyət çəkir. Azərbaycanın hər yeri, Naxçıvan xüsusilə, Naxçıvanın gözəl torpağı, gözəl iqlimi, gözəl ab-havası və çox fədakar insanları. Amma Naxçıvanda su qıtlığı həmişə mənim xatirimdədir, hələ o 40-cı illərdə, 50-ci illərdə su qıtlığı lazım olan işlərin görülməsini qarşısına alır. Buna görə də burada bu tədbirləri gördük. Həmin burada sadalanan göllər tikildi, kanallar tikildi, nasos stansiyaları tikildi filan. Nə qədər biz işlər gördük, təsəvvür edinin dəyər onlar olmasaydı, bu torpaqlar nəcə istifadə olunur? Yox, mümkün deyil.
mərkəzi büdcədən də, mərkəzi hükumətdən də o cürə böyük layihələri almaq, onların vəsaitlərini almaq çox çətin məsələdir. Bütün bu geniş miqyaslı quruculuq fəaliyyəti nəticəsində Naxçıvan Muxtar Respublikasında sənaye məhsulunun ümumi həcmi 1985-ci ildə 1970-ci ilə nisbətən 4,6 dəfə artdı. Ümummilli liderin Azərbaycana rəhbərlik etdiyi birinci dövrlə ikinci dövr arasındakı illər tariximizin ən ağır dövrü, tənəzzül illəri olub desək yanılmarıq. Xüsusilə 1990-1993-cü illər xalqımızın yaddaşında fəlakət illəri, varlığını qorumaq və ya yox olmaq dövrü kimi qaldı. 1990-1993-cü illərdə Azərbaycan Cənubi Qafqazın xəritəsindən silinmək təhlükəsi ilə üz-üzə qalmışdı. Bu zaman Əliyalın xalqın yanında böyük azərbaycanlı Heydər Əliyev dayanırdı. 1990-cı il yanvarın 21-də həyatını təhlükə qarşısında qoyaraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gəlib doğma xalqına baş salğı verən, Bakıda kütləvi qırğın törədənlərin cəzalandırılmasını tələb edən Heydər Əliyev əslində doğma xalqının qurtuluş mübarizəsinin önünə keçdi. Həmin dövrdə ermənilər və onların havadarları tərəfindən Naxçıvan hərbi siyasi, iqtisadi blokadaya salınmışdı və Azərbaycandan da Naxçıvanın harayına cavab verən yox idi. 20 yanvar faciəsi ərəfəsində hiləgər düşmən Naxçıvan Muxtar Respublikasını işğal planlarını həyata keçirməyə cəhd göstərirdi. Oh, vurdu! Şu anda atışlar devam ediyor. Ermənistanla Azərbaycan arasında olan bu demək münaqişələrdə Ermənistan bir qarşıda torpağını itirməyir. Amma bizim Kərki kəndimiz əldən gedib, Dağlıq Qarabağın əksər hissəsi bizim demək respublikanın dövlətinin idarəsinin altından çıxıb, görən boyda biz hakimiyyətimizi indiyə qədər tətbiq edə bilmirik. Kərki kəndi də buradan çıxıb gedibdir. Ölkədə isə vəziyyət daha pis idi. Səriştəsiz rəhbərlər, kreslo üstündə dava edənlər, vətən torpaqlarını hərraca qoyanlar. Düşmən torpaqlarımızı bölüşdürmək planlarını reallaşdırmaqda. Yurdumuz, o cümlədən də Naxçıvanımız bir siyasi varlıq kimi Cənubi Qafqazın siyasi xəritəsindən yox edilmək ərəfəsində idi. Məhz belə bir ağır şəraitdə Heydər Əliyev mübarizənin ən ağır cəbhəsindən, Naxçıvandan bütün Azərbaycanın qurtuluş mücadiləsini aparırdı. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qeyd edir ki, Naxçıvan Muxtar Respublikasının 17 mart, demək, yeni ittifaq yaranması haqqında referendumda iştirak etməyibdi və yeni ittifaqın yaranmasının əleyhinədir və Azərbaycan Respublikasının yeni bir ittifaqa girməsinin tamamilə əleyhinədir və bu mövqeyini özünü bildirir. Bu mərhələ milli dövlətçilik ənənələrinin bərpası baxımından da xüsusi əhəmiyyətə malikdir. Həmin dövrdə Muxtar Respublikanın dövlət rəmizləri bərpa edildi. Milliləşdirmə siyasəti uğurla həyata keçirildi. 1990-cı ilin noyabrın 17-sində Naxçıvan Ali Məclisinin birinci sessiyasında ilk dəfə olaraq üç rəngli bayrağımız qaldırıldı. Bununla yanaşı, Naxçıvan MSSR adından sovet və sosialist sözləri çıxarıldı. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qərar alır. Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı qəbul olunsun və dövlət bayrağı Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olunsun. Demək, Naxçıvan
Muxtar Respublikasının dövlət bayrağı qəbul olundu. SSR-nin mövcud olduğu bir dövrdə belə bir qərarın qəbul və icra edilməsi olduqca böyük cəsarət tələb edirdi ki, Ulu Öndər Heydər Əliyev bunu nümayiş etdirdi. Eyni zamanda Naxçıvanda Kommunist Partiyasının fəaliyyəti dayandırıldı. Biz Naxçıvanda hamımız birləşməliyik və Azərbaycanda da birlik ola bilər. Bu birlik ancaq demokratik prinsiplər əsasında ola bilər, demokratiya əsasında ola bilər, pluralizm əsasında ola bilər. Kommunist Partiyası ancaq artıq məhv oldu, Sovet İmperiyası dağıldı. Xahiş edirəm ki, gəlin birləşək, bir olaq, hamımız demokrat olaq, hamımız xalqın haqqında düşünək, Respublikan Azərbaycan xalqın haqqında düşünək, Naxçıvan torpağı haqqında düşünək. Bax, bu demokratik prinsiplər əsasında birləşək. Ulu Öndər Heydər Əliyev həmçinin milli ideoloji məsələləri də önə çəkərək tarixi qərarlar qəbul edirdi. 31 dekabrın Dünya Azərbaycanlılarının Həmrəylik Günü elan edilməsi barədə də tarixi qərar həmin dövrdə öz təsdiqini tapır. İmumilli lider Heydər Əliyev 1991-ci ilin sentyabrın 3-də Ali Məclisin deputatlarının səs çoxluğu ilə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri seçildi. Qarşıda duran vəzifə isə məlum idi. Siyasi gedişləri hesablamaq, xalqı firavanlığa çıxarmaq, ona inananları yanıtmamaq. Bu xalqın bu əhvalı ruhiyyəsini, bu tələblərini sonra sessiya qutarandan sonra nəzərə alaraq tüm məsələləri götür qoy edərək mən belə hesab etdim ki, mən öz prinsiplərimə sadiq qalaraq eyni zamanda indi Naxçıvanın, Azərbaycanın bu ağır vəziyyətində, çətin günlərində, çətin devrində mənim üzərimə, nəinki deputatlar tərəfindən, bu binanın ətrafına yığılmış Naxçıvanlar tərəfindən qoyulan bu vəzifənin ifasından geri çəkilmək, demək, xalqın bu ağır günündə qaçmaq deməkdir. Həmin proseslərdə qeyd olunmalıdır ki, Sovet ordusu Naxçıvandan çıxarılmalı idi, amma silah sursatı təhvil vermək şərti ilə. İmumilli lider Heydər Əliyevin apardığı danışıqlar və razılaşmalarla keçmiş ittifaq ordusu ilk dəfə Naxçıvandan çıxarılır. Sonradan isə sərhədlərin müdafiəsinin təşkili üçün sərhəd qoşunlarının Naxçıvan ərazisində birinci sərhəd qoşunları dəstəsi yaradılır. Qeyd olunan dövrdə mərkəzi hakimiyyətdən də Heydər Əliyevə qarşı bir qısqanclıq vardı. 1992-ci il oktyabrın 24-də Azərbaycanın Daxili İşlər Naziri İskəndər Həmidovun rəhbərliyi ilə Naxçıvan Ali Məclisinin sədri Heydər Əliyevin devrilməsi üçün dövlət çevrilişi cəhdi həyata keçirildi. Oktyabr ayının 24-də Naxçıvan Muxtar Respublikasının həyatında dəhşətli bir hadisə baş vermişdir. Günortadan sonra Naxçıvan Xalq Cəbhəsinin qanunsuz saxlanan silahlı dəstələri təxminən 200 nəfərə qədər avtomatla silahlanmış
Xalq cəbhəsinin silahlı dəstələrinin üzvü. Qəfədən daxili işlər vəzirliyinə soxulmuş. Bunlar bu qanuna zidd, konstitusiya zidd hərəkətləri ilə Naxçıvanda təxribat aparıb, devlət çevrilişi aparmağa cəhd etmiş. Öz tərəfindən elan edirəm ki, Azərbaycan konstitusiyası tərəfindən Naxçıvana verilmiş hüquqlar, Naxçıvan konstitusiyasının hüquqları toxunulmazdır, biz onları müdafiə edəcəyik, heç kəs burada qeyri-qanuni hərəkət edə bilməz. Onların heç birisinə yol verməyəcək. Həmin andan etibarən xalq və ictimaiyyət nümayəndələri bu məsələyə münasibət bildirir. Dövlət çevrilişinə cəhdin qarşısında. Bu zaman çərçivəsində Naxçıvanda sosial-iqtisadi vəziyyət ağır idi. Dəmir yolunun bağlı olması Naxçıvana ərzaq, yanacaq və digər zəruri məhsulların gətirilməsinə mane olur, sistemsizlik yaradırdı. Blokada görülə biləcək bütün iqtisadi tədbirlərə mane olur, əhalinin güzəranını daha da ağırlaşdırırdı. 6 aydır ki, dəmir yolu işləmədiyinə görə, demək olar ki, bütün sənaye müəssisələri dayanıb, insanlar işsizdir, məvacib almırlar, yaşayış çox ağırdır, elektrik enerjisi görürsünüz yoxdur, bir çətinliklə bura verilibdir, yanacaq yoxdur, ərzaq malları çatılmır. Ancaq az bir zaman keçir və Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə vəziyyətin yaxşılaşdırılması və tərəqqinin əldə olunması üçün əhəmiyyətli tədbirlər görülür. Eyni zamanda aqrar islahatlar reallaşdırılır. İnfrastrukturun inkişafı yönündə xüsusi işlər həyata keçirilir. Digər tərəfdən blokada şəraitində olan Muxtar Respublikanın inkişafı və sabitliyinin davamlılığını təmin etmək üçün regional və beynəlxalq əlaqələrin formalaşdırılması, eləcə də inkişafı yönündə mühüm addımlar atılır. Xüsusilə də Türkiyə ilə qarşılıqlı əməkdaşlığa və tərəfdaşlığa əsaslanan rəsmi təmaslar saxlanılır. Sizin və bizim uzun illər həsrətində olduğumuz həsrət körpüsü, umut körpüsü bizim üçün böyük yardımcı olmuşdur. Belə bir ağır vəziyyətdə, belə bir çətin dövrdə bizə ən yaxın olan qardaşlarımız Türkiyə Cumhuriyyəti, Türkiyə hökuməti, Türkiyədə olan qardaşlarımız yaxından kömək edirlər və Türkiyənin yardımı, köməyi, Türkiyənin Azərbaycanı dəstəkləməsi Azərbaycan xalqını, öz torpağını qorumaq üçün çox böyük dayaqdır. Biz sizə öz minnətdarımızı bildiririk. Siyasi fəaliyyətinin Naxçıvan dövründə Ulu Öndər Heydər Əliyev gördüyü işlər, atdığı tarixi əhəmiyyətli addımlarla Muxtar Respublikanın qurtuluşunu, dirçəlişini və həmrəyliyini təmin etmiş. Azərbaycan xalqı 1993-cü ildə dövlətçiliyimizi və müstəqilliyimizi qorumaq və xilas etmək üçün ümummilli lider Heydər Əliyevə üz tutdu. O zaman ölkəyə rəhbərlik edən qüvvələr də Azərbaycanı məruz qoyduqları təhlükələrdən xilas etmək üçün Ulu Öndər Heydər Əliyevin Bakıya gəlməsini yeganə çıxış yolu kimi dəyərləndirirlər. Beləliklə, iyunun 9-da Ulu Öndər Heydər Əliyevin Naxçıvandan Bakıya gedişi Azərbaycanın taleyi ilə bağlı narahatlıqlara son qoydu. 93-cü ilə qədər bizim müstəqilimiz şərti və yarımçıq xarakter daşıyırdı. Və xarici ölkələr, onların Azərbaycandakı nümayəndələri burada hakimiyyətə göstərişlər verirdi, təlimatlar verirdi. Əlbəttə ki, bu tariximizin bəlkə də ən biabırçı səhifələrindən biridir. Məhz Heydər Əliyevin cəsarəti, müdrikliyi, o ağır vəziyyətdə, o vaxt bizim elə ordumuz yox idi, iqtisadiyyatımız yox idi, pulumuz yox idi. Ancaq onun dəmir iradəsi, xalqın ona olan sevgisi, rəğbəti, bax, Azərbaycanı bu müstəqillik yoluna qoyubdur. Biz də bu müstəqillik yolu ilə gedirik və gedəcəyik. İmumilli lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi vaxtda da ölkənin bütün regionları kimi
daim Naxçıvanı diqqətdə saxlamış, bura səfərlər etmişdi. Bugün müasir müstəqil Azərbaycan ümummilli lider Heydər Əliyevin ideyaları əsasında inkişaf edir. Ulu öndər Heydər Əliyevin əsasını qoyduğu siyasət Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkə başçısı, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu torpaqlarımızı düşmən tapdağından azad etdi. Ümummilli lider Heydər Əliyevin ideyaları bugün ölkəmizdə onun ayrılmaz hissəsi olan Naxçıvanda uğurla reallaşır. Qürurla deyə bilərik ki, Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin mirası olan Naxçıvan bugün ölkə başçısı İlham Əliyev və Naxçıvanlar tərəfindən göz bəbəyi kimi qorunur, inkişaf etdirilir, xoşbəxt gələcəyə və yeni günlərə inanla atılır.